Gözlerim güzgüde baktı üzüme. Gözlerim güzgüde baktı üzüme. Baktım cavanlığım necə tez gedib. Biraz da təəccüblü geldi özüme. Saat düz işleyip zaman düz gedib. Ne kadar aktarsam tapa bilmedim. Ne kadar aktarsam tapa bilmedim. Mən necə itirdim ötən illeri. Ürəkdən bircə an bir gün gülmedim. Budur mu illerin müqabilleri? Ötən illerimi düşündüm bir-bir. Biraz danıştırdım ürəyimi mən. Elə bil ürəyim dedi ki, şair, nə dost sən deyəndi, nə yar sən deyəndi. Soruşdum bəs niyə yaşayırıq biz? Soruşdum bəs niyə döyünürsən sən? Dedi ki, baxma qəm daşıyırıq biz. Mən ürək təmizəm, öyünürsən sən. Güldüm ki sən ürək təmiz idinsə, bəs niyə bu dünya etibarsızdır? Sən əgər yarın üçün əziz idinsə, bəs niyə sahibin indi yarsızdır? O qədər dalbadal suallar verdim, hiss etdim ürək də dinmədi, sustu. Sən demə ona da yük imiş dərdim, o da peşman imiş mənə məxsustu. İndi nə qış geçsin, nə bahar gəlsin, nə də ürəyimə yoxdur sualım, nə keçmiş qayıtsın, nə də yar gəlsin. Vallah yorulmuşam, qalmayıb halım, vallah yorulmuşam. Kalmayıp ağlam. Ey Habibim, Munisim, yarım, nigarım, hardasan? Ey Habibim, Munisim, yarım, nigarım, hardasan? Ey benim ömrüm, hayatım, ruzigarım, hardasan? Sen gedenden ki solup güller xəzandır her taraf. Sən gedəndən ki solub güllər xəzandır hər tərəf. Gəl ki onlar canə gəlsin, növbaharım, hardasan? Hər saatim, hər dəqiqəm, hər saatim, hər dəqiqəm, hər bir anım qəmdür qəm. Gəl daha, bitsin bu həsrət intizarım, hardasan? Ey Həbibim, Munisim, yarım, nicarım, hardasan? Kaş belə olmazdı, kaş belə olmazdı, kaş getməyəydin. Yalandan ne deyim yerin görünmür. Kaş belə olmazdı, kaş getməyəydin. Getmisən qəlbimin acısı dinmi. Kaş belə olmazdı, kaş getməyəydin. Bu gediş, ayrılıq, tez oldu axı, o boyda məhəbbət. Sevgi, axırda bir quru söz oldu axı. Kaş belə olmazdı, kaş getməyəydi. Deyəsən tələsdin, elə deyilmi? Sən də kədərlisən, mən də kədərliyim. Ömrümüz həsrətə kölə deyilmi? Sən çıxıb gedəndən boşluq yananır. Sanki həyatımda çatışmır nəsə, xəyalın qarşımda susur, dayanır. Heç sual verir, hə? Danışma nəsə. Mən səni tapmağa çox tələsirəm. Soyuq bir otaqda tir tiləsirəm. Düşürəm həyətdə odun kəsirəm. Bir odun, bir soba, əsir yesirəm. O da yoxluğuna alışmamısın. Ya sən laqeydsən, ya mən utancaq. Bir gəlib çıxmadı biz qovuşanca. Birə bir sevənlər barışır ancaq. Bizim ulduzumuz barışmamısın. Tarih bir ayrılıq körpüsü salır. Sevdiyim insanı elimden alıp, benim tek ümidim Allah'a kalır. Allah da bu işe karışmır mesela. Sen çıkıp gedenden boşluğu yaranır. Sanki hayatımda çatışmır mesela. O gün gülmeli bir hadisi oldu. Gülme istiyirdim, güle bilmedim. Senin yokluğundu, ben yok olmuşam. Nedir bunun sirri? Bile bilmedim. Nece gelmiştinse, gettin elece. Kənardan izlədim səssiz, gizlicə, ölümlə üz-üzə gəldim hər gecə, səninlə üz-üzə gələ bilmədim. Xəyalın yuxumu çəkdi, oğradı. Xəyalın yuxumu çəkdi, oğradı.
Göylərə baxmaqdan gözüm ağradı, həsrətin qəlbimi kəsdi, doğradı, bir pay vüsalın üçün ölə bilmədim. Ağacdan, dəftərdən, daşdan, qayadan, hətta telefondan sildim adını, sən ey bəxtəvər dünyanın bədbaxt qadını, səni ürəyimdən silə bilmədim. Gələcəyə də bir kəlmə dözərəm, əybi yox, ümid ver, gəlmə, dözərəm. Mən hər işgəncəyə zülmə dözərəm, sənsiz ayrılığa dözə bilmərəm. Mən səni itirsəm, can itirərəm. Ömrümü vaxtından tez bitirərəm, özümdən bezərəm, əl götürərəm. Amma sevdiyimdən bezə bilmərəm, qoymaram dodağın ölümdən deyə. Mən özüm ölərəm, bilirsən niyə? Torpağın altında yatarsan deyə, torpağın üstündə gəzə bilmərəm. Torpağın altında yatarsan deyə, torpağın üstündə gəzə bilmərəm. Həyat yaman sıxır məni, həyat yaman sıxır məni, öldürəcək axır məni. Atdım başı yıxır məni, niyə görən doğulmuşam? Varlığımda yoxluğumam, dost aşnadan nəyi umam? Mən xoş günlə yad qohumam, kədərlə tən doğulmuşam. Eşqdə coşub sağlayanda, sənə könül bağlayanda, ölmüşəm sən ağlayanda, güləndə sən doğulmuşam. Həyat fanidir bilmişəm, bura bəs niyə gəlmişəm? Bəlkə bir dəfə ölmüşəm, mən təzədən doğulmuşam. Əzəl gələn vaxtı qəfil, bir anda gözləyən deyil, bugün sağamsa elə bil, sanki dünən doğulmuşam. Xəyalımda böyük ikən, gözlərimdə kiçilmisən. Xəyalımda böyük ikən, gözlərimdə kiçilmisən. Şərab kimi çox badəyə süzülmüsən, içilmisən. Sən hamıdan fərqlənmisən, sən hamıdan seçilmisən. Min doğrunun içindəki tək seçilən yalan kimi. İndi sənsiz yaşayıram, 5 gün qəmli, 1 gün şad. Bu etdiyin hərəkətə nə ad verim, tapmıram ad. Kişilər ağlamaz sözü bir bax mənə yad idi, yad. Bir ixtiyar kövrəlirəm səni yada salan kimi. İndi hansı eşqdən, hansı məhəbbətdən danışırsan, heç özün də bilməyirsən nə etməyə çalışırsan, axşam küsüb inciyirsən, səhər gəlib barışırsan, nə gedirsən gedən kimi, nə qalırsan qalan kimi. Nə gedirsən gedən kimi, nə qalırsan qalan kimi.